Salam mənim Facebook və Instagram dostlarım. Hamınızı xoş gördük. Mən məcbur oldum ki, bu videonu indi çəkim və sizlərlə paylaşım. Çünki jurnalistlər ağıllarına nə gəlir yazırlar, reyting xətrinə məqalələri oxunsun deyə ürəkləri nə istəyir onu da yazırlar. Amma görürsünüz ki, sağ və salamatam. İnşallah reabilitasiyam gedir, yaxşılığa doğru gedirəm, əyaq istəyəm, hələ yaşamaq eşqi ilə yaşayıram. İnşallah hələ qabaqda çoxlu-çoxlu işlər var, çoxlu-çoxlu ziyafətlər var, toylar var, səhnə çıxışlarım var, yeni-yeni mahnılarım var. Ona görə də şairlərə uymayın. Öpürəm hamınızı, hər birinizə xoş əhval ruhiyyə, bu 6 bazar, yəni bu... İstirahət günlərdə sizin hər birinizə xoş istirahət arzu edirəm.